Kaliber az saytı Laçından xüsusi reportaj hazırlayıb. Saytın müxbiri rayonun infrastrukturunun Azərbaycana təhvil verilməsi üçün hazırlıq işlərində iştirak etmək məqsədi ilə müvafiq idarələrin təmsilçilərindən ibarət böyük nümayəndə heyətinin tərkibində Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin müşayiəti ilə Laçına yola düşüb. Reportajda qeyd edilir ki, 30 il ərzində işğal altında olan Laçının infrastrukturunda dəyişiklik olmayıb. Burada sanki hələ də 1992-ci ildir. Ermənilər bu 10 illiklər ərzində şəhərdə yeni heç nə tikməyiblər. Məkirli İrəvan sahibkarları tərəfindən yaradılmış biznes obyektləri istisna olmaqla. Lakin 2-ci Qarabağ müharibəsi 30 il əvvəl Ermənistan tərəfindən işğal edilmiş Qarabağ bölgəsi və Şərqi Zəngəzur ərazilərini Azərbaycana qaytardı. İşğalçılar üzərində qələbə 10 noyabr 2020-ci il tarixli 3 tərəfli bəyanatla təsdiqləndi. Sənəddə Bakı və İrəvanın öhdəlikləri açıq şəkildə göstərilib. Azərbaycan tərəfi müəyyən olunmuş vaxt çərçivəsində bəyanatın şərtlərini yerinə yetirib və yerinə yetirməkdə davam edir. Ermənistan isə zamanla oynamağa çalışır. Qafqazda geosiyasi vəziyyəti dəyişmək üçün möcüzə gözləyir. Azərbaycan hakimiyyətinin iddialılığı isə heç bir şübhə yeri qoymur ki, Ermənistan gec-tez imzaladığı sənədin bütün şərtlərini yerinə yetirməli olacaq. Reportajda həmçinin vurğulanıb ki, Laçın rayonundan gedən qeyri-qanuni miqrantların demək olar ki, əllərindən gələni oğurlamağa, onsuz da zamanın aşındırdığı evləri son kərpicinə qədər sökməyə, o cümlədən öz xislətlərinə uyğun olaraq evləri və meşələri yandırmağa çalışır. Qeyd edək ki, avqustun sonuna dək Laçın şəhərində, eləcə də bir çox yaxın şərqdən bölgəmizə gətirilərək Zabux və Sus kəndlərində qanunsuz məskunlaşan erməni miqrantlar bu əraziləri tərk edəcək.